deməli xahiş edəcəyik dostumuzdan bunu göstərsin. Evdə Şahin bəy həbs edildikdən sonra diqqətlə baxın tərəzidir. Həbs edildikdən sonra dostlar. Demək 2 gün sonra bu evə istintaq hərəkəti aparılması üçün polisin müşayiəti ilə Şahin Əziyev gətirilibdi və indi güya indi ifadənin yerində yoxlanması və s. evə əvvəlcədən qoyduqları tərəzini elə evdə də qoyub gediblər. Müdafiə xətti təşkilatının həm təsisçiləri, hüquq müdafiəçiləri Rüfət Səfərov və Zaur Əkbər bir müddət əvvəl narkotik vasitələrin satışında ittiham olunaraq həbs edilən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gəncə şöbəsinin fəalı Şahin Hacıyevin evində olublar. Hüquq müdafiəçiləri fəalın evini ictimaiyyətə təqdim edərək bildiriblər ki, onun həm sosial şəbəkələrdə bəzən yol verdiyi sərt tənqidlər, həm də yaşadığı evin şəraiti Şahin Hacıyevin şərlənməsi fikrini gücləndirir. Əziz kanal 13 izləyiciləri, sizi Gəncə şəhərindən salamlayırıq. Müdafiə xətti insanları təşkilatının həm təşkilatçıları olaraq Zaur Əkbər və mən Rüfət Səfərov. Hazırki ev deməli Azərbaycan vətəndaşı Gəncə şəhər sakini Şahin Hacıyevin yaşadığı evdir. Kimdir Şahin Hacıyev? Onun barəsində məlumat verim. Demək müxalif fəaldır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gəncə şəhər təşkilatının aktivistlərindən sayılır. Sosial şəbəkələrdə, ayrı-ayrı platformalarda yaydığı tənqidi rəylərə görə dəfələrlə hüquq mühafizə orqanlarının qurama motivlərlə təqiblərinə məruz qalıbdır. İnzibati qaydada həbs edilibdir, xəbərdarlıqlar edilibdir ki, əgər sərt tənqidlərə son qoyulmazsa daha da ağır, yəni cinayət məsuliyyəti başlanacaqdır və həqiqətən də rəsmi dairələrin verdiyi həmin o söz bugün reallaşıb. Dostlar, baxın bu evin şəraitinə. İnsan belə bir ağır, təmirsiz şəraitdə yaşayıbdır. Eyni zamanda Şahin bəyin maddi durumu da son dərəcə azmazaqlıdır. Hazırki video vasitəsilə sizə çatdıracaq. 10 gün bundan qabaq təxminən Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin xüsusi əməliyyat qrupu bu evdə demək əməliyyat keçirib, evə baskın edib. Şahin Hacıyevi və digər cəhbəçi Bəxtiyar Yusubovu qandallayıbdır və buranı onların təbirincə söyləsək, bax bu imkansız, şəraitsiz evi narkotik xanaya çevirdikləri barədə iddiamələri sürüblər. Zorakılıq olubdur, kobuz surətdə. Bəxtiyar Yusubov bir neçə dəqiqə saxlandıqdan sonra sərbəst buraxılıb və onun nəzərinə çatdırılıbdır ki, əgər bu barədə hər hansı məlumat verilsə, istimailəşsə, haqqında ertəsi gün inzibati qaydada həbs ediləcək. Şahin Hacıyev isə qeyri-müəyyən istiqamətdə aparılıbdır. Biz Müdafiə Xətti İnsan Hüquqları Təşkilatı olaraq, təbii bununla bağlı narazılığımızı ifadə elədik. Sosial şəbəkələrdə post paylaşdıqdan sonra Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin kütləvi informasiya vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi hörmətli Elşad Hacıyev bəndənizlə əlaqə saxladı və məni əmin etməyə çalışdı ki, Elşad müəllim, həqiqətən də bu evdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə bağlı istimai təhlükəli əməllər olub. Güya Şahin Hacıyev narkobaron uymuş və s. və eyni zamanda Elşad müəllim göstərdi ki, yaxın günlərdə müdafiə xətti istintaq mafiyaları ilə tanış olacaqdır. Şübhəsiz ki, biz hüquq müdafiəçilərinə Azərbaycanın hüquq gerçəkliyi aydındır. Biz bilirik ki, növbətçi ittiham olaraq müxalif fəalların, ictimai siyasi aktivistlərin narkotik maddələrin qanunsuz dövriyyəsi ilə əlaqədar saxlanması ilk deyil. Əgər təxirə salınmaz surətdə siyasi göstəriş verilirsə, ən asan və dırnaqarası optimal variant əməliyyatçılar üçün fəalın müxalifətçinin cibininə və yaxud yaşadığı evə, avtomobilinə və s. narkotik maddəni yükləməkdir. Amma dostlar, Şahin Hacıyev təsəvvür edin ki, o həddə maddi cəhətdən ağır yaşayıbdır ki, evinin xalçasını, cəbəsini ərzaq və ərzaq məhsulları almaqdan ötürü satıbmış. Siz təsəvvür edin ki, bax, belə bir imkansız, şəraitsiz bir evdə yaşayan Şahin Hacıyev, evdəki olan iki cəbədən, deməli, ikisinin də satıbdır və qonşulardan biri, hətta təsəvvür edin ki, bizə söylüyor ki, Şahin bəy həbs olunanda
ikinci xalçası satıldı və onun pulunu Şahin bəyə çatdırmaq mümkün olmadı. Vallahi Şahin'i dedi, apardılar, dediler. Mən çox pis oldum, çox təsirləndim. Çünki o uşaq, malumun bir fağır uşaq tanımışdı onu. O uşaq sigaret də çəkmirdi, baş qaldırıb yüzə baxmırdı. Elə kimsəsizliyindən, indi hər nəsə bilmərəm, bəlkə nəsəbsə ağzından bıraqıb. Ama ona layık uşaq döydü. Vallahi onu el. Bu evin beşini satıp özünə çörək pul eləyir. Tanav tanav ki, anamın pensiyası var idi. İndi heç nə yoxdur. Da onunla o. Səhvsiz bir uşaq tanımışıq onu. Şahini mən də tanıyıram. Hüseynəb Şahini bir yaxşı müəllim kimi, bir tərbiyəli adam kimi. Çox sakit, mağmın, sigaret çəkməyən, yeməyinə, içməyinə diqqət eləyən insan. Heç biz eşidəndə şoka düşdük ki, o insan heç vaxt elə şey eləməz. Beşini satırdı həmişə, çörək pulu qazanırdı, evinin xaladenikliydi, xalçasıydı, simavarıydı, qonya qonşuya satıb özünə çörək pulu çardırdı. Anasının pensiyasından dolanırdı, anası rəhmətə gedəndən sonra da başladı elə başqa heç bir səhv cəhətini görməmişik, çox sakit. Razıyıq biz elə qonşu mənasında çox razıyıq o Şahindən. Mən Mərfəhdi Qanacaqlı şahmat müəllimi kimi tanıyıram. Çox yaxşıyam. O pis işlərdən uzaq. Mərfəhdi ağıllı bir qonşu kimi tanıyırıq biz onu. Belə işlərdən çox kənaradan. Baxın da belə bir ağır sosial maddi durumda yaşayan insan eyni zamanda ziyalı şahmat müəllimi olaraq neçə-neçə gəncin formalaşmasında əmək verən bir insanı Azərbaycan Böyük Mühafizə Orqanları narkobaron çıxarır. Və sizə bir məsələni də göstərim ki, Azərbaycan Hüquq Mühafizə Orqanları, xüsusilə də polisin burada yaratmazlığı o həddədir ki, biz indi deməli xahiş edəcək dostumuzdan bunu göstərsin. Evdə Şahin bəy həbs edildikdən sonra diqqətlə baxın, tərəzidir. Həbs edildikdən sonra, dostlar, demək, 2 gün sonra bu evə istintaq hərəkəti aparılması üçün polisin müşahidəti ilə Şahin Əziyev gətirilibdi və indi güya indi ifadənin yerində yoxlanması və s. Evə əvvəlcədən qoyduqları tərəzini elə evdə də qoyub gediblər. Belə bir mühit, belə bir təsəvvür yaradıblar ki, biz həqiqətən də və Şahin Əziyev burada narkotik maddələrin satışı ilə məşğul imiş. Belə tərəzini də buraya qoyubdu. İndi bunun zarı iki belə deyək də məqsədi ola bilərdi. Ya yadlarından çıxıbdı. Əslində bunları gözləyirəm. Çünki o qədər qanunsuz, vicdansız, ədalətsiz bir göstəriş yerinə yetirirlər ki, elə alabaşına, külbaşına, başdan soğudu istintaq hərəkətindən aparıb, tərəzini də yaddan çıxarıb gediblər. Ya da ki, məqsəd yönlü sürətdə bu tərəzini bura qoyublar ki, məsəl üçün, sən və mən bu evə buyurduqda bilirlər ki, çünki o sonradan bura təşrif buyuran olacaqdır. Evdə bu tərəzini görüb də iç ağına nə gəlsin? Aha, əgər bu adam narkotik maddənin qanunsuz dövrəsində təqsirləndirilirsə, deməli elə bu tərəzi də təbii ki, ondan ötürü istifadə olunurdu. Məxləs. Müdafiə xətti insan haqları təşkilatı olaraq Gəncə şəhərinə gəlməyimizin əsas məqsədi budur ki, bəli, Şahin Hacıyevin müdafiə işində yaxından iştirak edək, onun hələ də bugünə qədər vəkillə təmin olmaması problemini aradan qaldıraq. Eyni zamanda bildirək ki, Şahin Hacıyev bu müddətdə ailə üzvləri ilə, ümumiyyətlə tək yaşayırdı daha doğrusu Şahin Hacıyev, yaxınları ilə görüş imkanı belə deyək də baş tutmayıbdı. Olsun ki, ilkin istintaq prosesləri, hərəkətləri dövlət tərəfindən belə deyək də təyin olunmuş, istintaq tərəfindən təyin olunmuş vəkil vasitəsilə aparılıb. Təbii o vəkilin də hansı keyfiyyətdə və dərəcədə hüquqi yardım göstərməsi artıq bizdən ötürü təbii ki, sir deyil. Hər nə qədər çətin olsa da, bir ümit verici daha doğrusu olmasa da biz hüquq mühafizə orqanlarının, ümumiyyətlə Daxili İşlər Nazirliyindən müraciət edirik ki, əgər Şahin Hacıyevin əməlində hər hansı bir ictimai təhlükəli əməl varsa, cinayət təqibi də ona uyğun sürətdə aparılsın. Etiraf eləyək ki, Zav,
Həqiqətən də Şahin Hacıyev sosial şəbəkələr üzərindən bəzən sərt, hətta aşağılayıcı, bəlkə də təhqiramiz ifadələr işlədirdi hökumətin, şəxsən dövlət başçısının barəsində. Biz özümüz də dəfələrlə bu barədə xəbərdarlıq eləmişik ki, bu kimi paylaşımlardan yayınsın. Yaxşı, əgər burada təhqir və böhtan varsa Cinayət Məcəlləsinin 147 və 108-ci maddəsində uyğun olaraq cinayət təqibi mümkündür. Və yaxud da dövlət başçısının şərəf və ləyaqətini alçaltma varsa Cinayət Məcəlləsinin 323-cü maddəsində uyğun olaraq cinayət təqibi kesmək olar. Amma daha belə bir şəraitdə yaşayan, baxın da dostlar da, belə bir şəraitdə yaşayan insan evində əşyaları, xalçaları, və digər, nə bilim, tutalım ki, əşyaları satan və ərzaq məhsulları almağa çalışan insan narkotik maddələrin qanunsuz dövriyyəsində təqsirləndirilirsə, bunun adı həm təkcə qanunsuzluq deyil, təkcə hüquqsuzluq deyil, zavucan etiraf edək ki, bu həm də ümumiyyətlə, mənəviyyatla bir araya sığmırdır. Mən Fətəli onu da qeyd eləmişik, siz həm də dəyərli izləyicilər, bura gələndə onun yaxınları ilə, tanışlarının bir neçəsi ilə söhbət apardıq. Baxmayaraq ki, biz Şahin Hacıyevlə iki dəfə görüşmüşük, məclislərdə olmuşuq, yerli təbiyyətə problemlərlə, ümumiyyətlə, ictimai fəalların problemlərini gündəmə gətirmişik, müzakirə etmişik. Deməli, biz özümüz də görmüşük ki, ümumiyyətlə, Şahin Hacıyev idarə sistemi çox ciddi fikir verən adamdır. Məsələn, duzdan çox istifadəni nəyin çözünə, hətta əsatmaq dostlara məsləhət bilmir. Ümumiyyətlə, bu turşu və turşu məhsullarından istifadəyə az üstünlük verir, şəkərə az üstünlük verir. Çox nadir hallarda işçi ki, çox nadir hallarda özə çox az işçi. Yəni, demək istəyirsən ki, sağlamının qeydində qalan bir insan. Sağlamının qeydində qalan bir insan və xüsusilə də şahmat müəllimi olan, bax, burada naliyyət də var, naliyyət də var bu sahədə. Belə bir adamın narkotik istifadəçisi olması şəxsən bizdə çox ciddi şübhələr yaradır. Hətta o narkotik istifadəçisi olan insanın ən azından bir üzündə, gözünün altında sifətini müəyyən mənada gizlər olur. Onu seçə bilirsən, seçə bilirsən. Bunlar üçün, əksinə Şahin bəy həm də idmana meyilli insan idi. Daha gümrah, danışıqında, ifadələrində bir az sərt olsa da, təbii ki, biz onları rüfət qeydələrini çağırmışıq ki, bir az bunları azalsın. Amma biz müdafiə insan haqları təşkilatı olaraq düşünürük ki, Şahin Hacıyev məhz narkotik cinayəti aldı etsə və ya istifadə olduğuna görə də daha çox siyasi mənsubiyyətinə, siyasi fəaliyyətinə və ifadə azadlığına görə həbs olunub, quruma ittihamlarına. Belə, yəni dostlar, təbii imkanlarımız, qabiliyyətimiz, resurslarımız səviyyəsində Müdafiə Xətti İnsan Haqları Təşkilatı olaraq Azərbaycan coğrafiyasında mərkəz və regiondan fərqli olmayaraq baş verən bu və ya digər insan hüquq və pozuntuları, hüquq azadlıqlarının pozuntusuna laqeyd qalmırıq. Təbii ki, tam şəkildə əhatə edə bilməsək də, amma aşkar və qaba qanun pozuntuları ilə müşahidə olunan cinayət işlərini diqqətdə saxlayırıq, hansı ki, onlardan biri də Şahin Hacıyevdir. Əvvəldən zavr, bu evdə mən özüm bir dəfə olmuşdum, sən də olmuşsan. Bərabər gəlmişdik, qeyd edək ki, Tovuz rayonu, deməli, Dondar Quşlu kənd sakini Nərmin Quliyevanın qətlində təqsirləndirilən İlkin Süleymanovu məhkəmə istintaqını biz monitorik edirdik. Gəncədə yerli fəalların dəvətini qəbul edirdik, sadəcə burada eləşdik. Həmin dövrdən Şahin bəyi biz tanıyırıq və belə bir insanın belə ağır, xüsusil ağır maddə üzrə, iddiam üzrə təqsirləndirilməsi sadəcə olaraq bizdə həm narahatçılıq doğurur, eyni zamanda bizi sövq edir ki, Şahin Hacıyevin müdafiə işini imkanlarımız və resurslarımız həddində təşkil edək.